Reala baxırsınız, xəbər verdiyimiz kimi ümumili lider Heydər Əliyevin adını daşıyan zirvəyə doğru yol almışdıq. Elə bu an zirvəyə gəlib çatmışıq. Qeyd eləmək lazımdır ki, Ekologiya və Təbii Sərvətlər Nazirliyinin təşəbbüsü ilə həmçinin Real TV-dən başqa digər 3-2 kanal, Azərbaycan Dövlət Televiziyası ARB kanalı, həmçinin də Dövlət Gömrük Komitəsi əməkdaşlarını göndərib bu zirvəyə doğru. Çox çətin bir zirvə idi, qət olunması. Çətinlik var idi bu yolların qət olunmasında. Ancaq həqiqətən də ümumi liderin adını daşımağa layiq bir zirvədir. Bizə xınalıqdan çıxarkən verilən hava proqnozu təbii ki özünü doğrultdu. Hazırda burada dolu yağır, ona görə də maksimum tez aşağı enməliyik ki, heç bir narahatlıq yaşanmasın. Bura qədər çox uğurlu gəlmişik çünki. Bizdən hələlik bu qədər, xəbəri olan tələbatınızı real ödüyün. Bu səfərimizdən ətraflı məlumatı təbii ki, yaxın günlər ərzində sizə çatdıracağıq. Hələlik.